41 yaşında şəhadətə ucalsa da 73 yaşında dəfn ediləcək. Şuşada kütləvi məzarlıqda tapılan 17 insan qalıqlarından birinin şəhid Gülverdi Hüseynova məxsus olduğu müəyyən edilib. 1992-ci il yanvarın 26-sında Daşaltı əməliyyatları zamanı şəhid olan Gülverdi Hüseynov 2-ci Qarabağ müharibəsində şəhadətə ucalan nəvəsi Gülverdi Hüseynovun yanında dəfn ediləcək. Əməkdaşımız Aytən Şükürova ailə ilə həm söhbət olub. Üç nəfər sağ qalmışdı. Mən qardaşım yaralıymış. Qardaşım görüb ki, yox, gedmək mümkün deyil. O iki nəfər də həlak olacaq. Qardaşım demişdi, qumbaraları, məsələn, tüfəngi, nə silah varsa verin mənə, siz gedin. Yanvar ayının sonlarında bizə xəbər gəldi. Onda biz uşaq idik. Bizə atamın nəşi verilmədi. Deyirlər, sonuncu ölən ümidlərdir. Düz 31 il 6 ay böyük ümidlə, gözlərini ataları üçün qapıya dikən bacılar onun harda və hansı şəraitdə məzara tapşırıldığından belə xəbərsiz idilər. Nəhayət, Şuşa rayonunun Daşaltı kəndi ərazisində aşkar edilmiş insan qalıqlarından 7 nəfərin şəxsiyyəti müəyyənləşdirildikdən sonra onlardan birinin ataları Gülverdi Hüseynova məxsus olduğunu öyrəniblər. O günə qədər özlərini atalarının şəkilləri ilə ovunduran bacılar kiçik bir ehtimalla da olsa onu sağ görəcəklərini belə düşünüblər, bir ümidlə. DNT analizi çoxdandan götürülmüşdü və təzəlicə bir də götürüldü. Çünki bizim gözümüz yolda idi. Biz elə bilirdik ki, sağ olar bu insanda. Nə vaxtsa xəbəri gələr, nə vaxtsa qapını açıb gələr. Əlbəttə ki, indi onun 73 yaşı var. Bəli, 41 yaşında itkin düşdü, 73 yaşında cənazəsi gəlir. Çox yerlərə mən nənəmlə anam müraciət elədi, çox yerlərə. Hamısı deyirdi ki, mümkün deyil, heç cürə mümkün deyil, məlumat verə bilmirdilər. Biz də başa düşürdük, çünki böyük müharibə gedirdi. DNT analizləri demək olar ki, bizdə atam şəhid olandan sonra dəfələrlə götürülmüşdü. Atam mən 41 yaşında şəhid olub. Şəhidlik zirvəsinə 41 yaşında qalxıb. Amma indi 73 yaşında biz atamı məzara qoyacaq. Özünü döyüş yoldaşları üçün fəda edən, düşmən mühasirəsindən çıxmaq üçün qəhrəmancasına şəhid olmağı seçən Gülverdi Hüseynovun indiyədək bir məzarı olmadığı üçün ailəsi onun şəklini 44 günlük vətən müharibəsi zamanı Füzulidə şəhid olan nəvəsi Gülverdi Qasımovun məzardaşına həkk ediblər. Beləliklə, qəlblərində daşıdıqları həsrətə az da olsa baba və nəvə Gülverdi üçün etdikləri dua ilə son veriblər. Doğmalarının istəyi isə onun tez bir zamanda Qobu məzarlığında dəfn edilməsidir. Nəhayət ki, o günə çox qalmayıb. Onlar 31 il 6 ay sonra atalarının məzarı başına gedəcək və dualarını həm Gülverdi Qasımov, həm də Gülverdi Hüseynov üçün edəcəklər. Dəfni ilə bağlı qərar gəlib ki, icradan bizə xəbər gəlinib ki, bu dəfn olunacaq, gəlinəcək öz evinə, burada qonaq kimi bir saat, yarım saat olacaqsa, dəfn mərasimi keçiriləcək. Kaş anam sağ olardı, kaş yoldaşı sağ olardı. Yəni, Allaha çox şükür ki, qızlar var, 5 qızı var. Gülverdi Hüseynov onunla eyni adı daşıyan və onun kimi şərəfli ömür sürən nəvəsi Gülverdi Qasımovun yanında. Abşeron rayonu Qobu qəsəbəsi qəbirsanlığına dəfn olunacaq. Hərbə, vətənə sevgisi gendən gələn ailə öz doğmalarının məzarı yanında həm də hər ikisinin adı əli olan şəhidlər üçün də yer ayırıb. Məzarlığın bu hissəsində bir-birləri ilə eyni ada sahib 4 şəhid ləyaqətlə, hüzur içində yatacaq. Ailələrinə təhvil verilmək üzrə kimlikləri müəyyənləşdirilmiş şəhidlərin dəfninə gələn həftədən başlanacaq. Aytən Şükürova, Namiq Ağayev, İTV Xəbər.